Azərbaycanda qayınatası tərəfindən özünə yandırıcı məhlul tökülərək ağır xəsarətlər yetirildiyi deyilən qadın ölüb. Telnaz adlı qadın yaşadığı Salyan rayonunun Xələç kəndində dəfn edilib. Bununla bağlı məlumat ayrı bir telekanalında yayımlanan Elgizlə izlə verlişində verilib. Telnazın vəfatından sonra atası Məhəmməd onun əri və qohumlarının gəlib başsağlığı vermədiyini bildirib. Mərhumun anası isə Telnazın son nəfəsində ailəsi ilə bağlı danışdığını deyib. Dedi ay ana apar məni evdə ölüm. Sonra dedi ki, ay Qalib mənim axırıma çıxdın. Xatırladaq ki, Telnaz bir neçə gün əvvəl sözü gedən verlişə xərəkətə çıxarılmışdı. Valideynləri onun üzə ərinə qayınatası tərəfindən kislata tökülərək yandırıldığını və müalicə edilmədiyini iddia edirdilər. Onların sözlərinə görə hadisədən sonra həyat yoldaşı Telnaz ataraq digər qadınla ailə həyatı da qurub, amma digər iddialara əsasən Telnaz dəri xəstəliyindən əziyyət çəkib, sadəcə 5 ay evdə saxlanılıb və müalicə olunmadığı üçün vəziyyəti ağırlaşıb. Xatırladaq ki, məlumat ictimaiyyətələşdiyi gün Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən saytımıza bildirilmişdi ki, məsələ nəzarətə götürülüb və araşdırma aparılır.